Biz ev dustaqlığından Nərmanov rayon məhkəməsinə müraciət etmişdik ki, Qubad müəllim ev dustaqlığına buraxılsın. Həbs qəti imkan tədbiri, digər alternativ qəti imkan tədbiri təşkil edilsin. Amma çox təəssüf ki, 1 avqustda hatırlayırsınız ki, Nərmanov məhkəməsinin o vəsatəti təmin etməmişdi. Ondan verdiyim şikayətə bir gün baxıldı. Məhkəmədə Qubad müəllimin səhhətini önə çıxartdıq və özünün müəllimlik fəaliyyətini məhkəmənin diqqətinə çatdırdıq. Amma çox təəssüf ki, məhkəmə bizim bu arqumentlərimizi nəzərə almadı. Üstəlik Qubad müəllim özü də çıxış elədi və səhhətinlə bağlı özü də daha dəqiq və geniş məhkəməyə məlumat verdi. Üstəlik bildirdi ki, artıq o 94 kilo idi çəkisi. 25 iyulda Bakı İstintaq Həbsxanasına daxil olarkən artıq 89 kilogram çəkisi düşmüşdü. Və dünən ölçmüşdülər 5 kilogram. Təsəvvür edin, ümumi 9 kilogram, amma Bakı İstintaq Həbsxanasında olduğu müddətdə isə 5 kilogram zəifliyi, digər məsələlərlə də bağlı artıq dəfələrlə mətbuata da gedir bu məlumatlar ki, ürəyində ciddi problemlər var. Hətta həkimlər özləri də bildirirlər ki, ciddi nəzarət olmalıdır. Qubad mənim də bildirdi ki, müayinə ediblər, bu doğrudur. Gəliblər 3 avqustda müayinə ediblər, amma bu tək bir dəfə müayinədən sonra həkimlər mütləq nəzarətdə saxlamalıdırlar, davamlı onu müayinə etməlidirlər. Amma Bakı İstintaq Həbsxanasının çox təəssüf ki, belə bir şərait yoxdur. Bunların nəzərə alınmasını istədi, xahiş etdi ki, bizim şikayətimiz təmin olsun. Amma çox təəssüf ki, məhkəmə bizim şikayəti təmin etmədi. Niyə uzun çəkdi proses? Hamımız danışdıq, bəlkə də olmadı. Argumentlərlə əsaslandırdınız, amma xeyri olmadı. Hani, prosesdə, yəni əvvəldən bilirdiniz də ki, bu vəsatə təmin edilməyəcək, yoxsa ümidiniz vardı? Bizim həmişə ümidimiz var. Biz həmişə gözləyirik ki, məhkəmə bizim şikayətlərimizi, vəsatətlərimizi təmin edəcək. Təşəkkür edirəm. Mən getməliyəm. Ay balam. Lütfən, tutun zəhmət olmasa, lütfən. Siz de təxmin edirsiniz. Nə baxış buraxanlar bu? Buyurun, babacığım. Öyrənin də, heç olmasa öyrənin, sonra gəlin də. Sizə bir söz demeyeyim. Ay Dilara, imkan ver, qoy jurnalistlər işləsin də qızım. Dilara heç nə eləmir. Çox təəssüf ki, Azərbaycan hakimiyyəti bu insanlıq imtihanından da kəsildi. Bu gün məhkəmədə baxılan məsələ birbaşa hüquqdan daha çox insanlıqla bağlı məsələ idi. Çünki biz hüququn dəfn edildiyini, tapdalandığını Qubad bəy saxta pul kəsməklə şərlənəndə görmüşdük. Artıq hər kəs əlini üzmüşdü ki, bu ölkədə həqiqətən də hüquq adına heç nə qalmır. Artıq Azərbaycan hakimiyyəti istənilən şəxsi, istənilən uydurma cinayətdə ittiham eləyə bilir. Nə utanır, nə xalqla hesablaşır, nə dünya birliyi ilə hesablaşır. Bu gün isə baxılan məsələ Qubad bəyin səhhəti ilə bağlı məsələ idi. Artıq təşdib edilməz ortada faktlar var ki, Qubad bəyin səhhətində çox ciddi problemlər var. Yəni, bir var ya adam xəstə olsun, bir də var ki, onun həyatına real təhlükə olsun. Bu gün hər kəs bilir ki, Qubad bəyin həyatına real təhlükə var. Bu şərtlər altında uzun müddət saxlanacağı təqdirdə biz Azərbaycan xalqı olaraq Qubad bəy kimi dünya miqyasında tanınmış bir alimimizi, ziyalımızı, siyasətçimizi itirə bilərik. Ona görə hamı Azərbaycanda indi həyəcanla bu məhkəmənin nəticəsini gözləyirdi. Azərbaycan hakimiyyətinə də lazım idi ki, heç olmasa xalqa nümayiş etdirsin ki, o hüququ dəfn eləsə də, qanunu ayaqlasa da, amma insaf adına nəsə qalıb, insanlıq adına nəsə qalıb. Bu gün onu da nümayiş etdirdilər ki, o da qaldı. Çox təəssüf ki. Baxın, bu gün bütün dünya Azərbaycandakı haqsızlıqları gündəmə gətirir. Yəni, dünən dünyanın ən nüfuzlu qəzetlərindən biri, bəlkə də birincisi, həm Qubad İbadoğluya azadlıq çağırış etdi, həm İlham Əliyevin Azərbaycandakı represiyalarını sərt tənqid elədi, həm də siyasi partiyaların qeydiyyatı ilə bağlı yaradılmış məsələni dünyanın müzakirəsinə çıxardı. Niyə görə Azərbaycan bütün dünyada belə rüsvay edilməlidir? Mən soruşuram. Nəyə görə? Bu dövlət həm də sizin deyilmi? Bu dövlətin imicinə vurulan bu zərbələr
sizi hiç incitmir mi? Yani bu kürsü var dövlət sevgisi o kadar insanın gözünü kör edebilir mi ki? Həmin o kin, qərəz, hiccə, bütün insanlığı da dövlət maraqlarında bu şəkildə, açıq şəkildə ayaqlayabilir mi? Ona görə də hesab edirəm ki, Azərbaycan cəmiyyəti baş verənlərin fərqində olmalıdır. Azərbaycan cəmiyyəti daha kütləvi şəkildə, daha hamılıqla mövqe ortaya qoymalıdır. Azərbaycan rejiminə mesaj verilməlidir xalq tərəfindən ki, bəli, avtoritarizmi qurmusuz, tək adam hakimiyyətini formalaşdırmışsınız, amma buradan da o tərəfə tam bir totalitar idarə etməyə keçməyə, Azərbaycanda bütün danışan dilləri kəsməyə icazə verməyəcək. Xalq olaraq bu mesajı xalq verməlidir. Mən ona görə də xalqımıza müraciət edirəm. Qətiyyən düşünməyin ki, bu repressiya aparatını yalnız ictimai siyasi fəallar öz gücləri ilə durdura bilər. Görürsünüz ki, bu qeyri-bərabər mübarizədə bütün gərəkən fədakarlıqları eləyirik. Az sayda adamın bu repressiya maşınını durdurması sizin iştirakınız olmadan mümkün deyil. Mən sizi, əziz xalqımızı mövqə bildirməyə çağırıram. Ən müxtəlif üsullarla. Amma yetər demək lazımdır. Mesajı Azərbaycan hakimiyyətinə çatdırmaq lazımdır. Və dünya birliyinə də çatdırmaq lazımdır ki, Azərbaycan hakimiyyətinin bu repressiyalarına Azərbaycan xalqı yox deyir. Azərbaycan xalqı belə yaşamaq istəmir. Ölkədə dəyişiklik istəyir. İndiki idarə etməyə biz haqq eləmirik. Biz daha yaxşı, ədalətli, hüququn üstünlüyünə dayanan bir idarə etməyə haqq eləyirik. Və bunu ifadə eləmək üçün ən müxtəlif üsullardan istifadə eləyin. Azərbaycan xalqı bu eybəcər vəziyyətlə barışmamalıdır. Biz də Azərbaycan müxalifəti olaraq bütün mümkün olanları bu məhdud şəraitdə eləyirik və eləməkdə davam eləyəcəyik. Həm Qubad bəy üçün, həm səhhətində bənzər ağır xəstəliklər olan Elxan bəy üçün, həm də bütün siyasi məhbuslar üçün bundan sonra da aramsız olaraq israrla azadlıq tələb eləməkdə davam eləyəcək. Sağ olun. Təşəkkür edirik. Cəmil bəy. Sağ olun. Mikrofonlar. Sağ olun. İşlədiyinizdən əlləriniz soruldu deyə tuta bilmirik. Həmiyə məsləhət verirsən, ne Dilarə? Cəmil bəy buyurun. Əli bəy münasibətdir. Əli bəy münasibətdir. Orada da bizim məhkəmədən bir illüziyamız yox idi. Elə nəyi gözləyib, belə də olmalı idi. Azərbaycanda məhkəmələr artıq çoxdan ədalət simvolu olmadan çıxıb, cəza aparatına çevrilib. Və avtoritar rejimin əlində bir günahsız insanları cəzalandırmaq aparatına çevrilibdir. Qubad bəy ilə bağlı da məhkəmənin hansısa bir belə humanist qərar qəbul edəcəyi gözlənilən deyildi. Əslində, humanist sözü heç burada yerinə də düşmür. Çünki Qubad bəy hansısa bir cinayət əməli törətməyib ki, ona belə bir humanizm arzulayasan. Əksinə, Qubad bəyə qarşı cinayət törətməyibdir, saxtakarlığa yol verilibdir. Və sinarləşdirilmiş bir deməli, cinayət işi əsasında saxta məhkəmə hökmü çıxarılıbdır. Və bu gündə onu ev dustaqlığına buraxmaqla bağlı bir proses keçirildi. Həmişə olduğu kimi bu dəfə də vəkillərin vəsadətləri rədd edildi, qəbul edilmədi. Və onu da təəssüflə qeyd etmək istəyirəm ki, Azərbaycanda bu qədər fədakar, güclü, peşəkar vəkillərin olmasına baxmayaraq, sistem işləmədiyi üçün onların apardığı mübarizənin də elə bir əhəmiyyətli olmur. Necə deyərlər, o dəyirman öz işini görməkdədir. Qubad bəy bir ziyalıdır, bir alimdir, dünyanın tanıdığı bir ziyalıdır və Azərbaycanın hər yerdə şərəf və ləyaqətlə təmsil edilir və Qubad bəy Birləşmiş Ştatların, Böyük Britaniyanın elə bir universitetlərində çalışıb ki, Amerika və Britaniya, ha belə dünya siyasətçilərinin, bu günləri görəvdə olan dünya siyasətçilərinin böyük bir hissəsi məhz o ali məktəbdən məzun olubdur. London İqtisadiyyat və Siyasət Məktəbindən məzun olubdur. Və belə bir adama qarşı saxta əməliyyat keçirtmək, saxta dollar ittihamı ilə İttiham və əli sürmək sadəcə olaraq utanc vericidir
Bu bir qayda olaraq Sovet dövründə saxta pul kəsmək ittihamını residivistlərə qarşı irəli sürürdülər. Qubad bəy dünyanın tanıdığı bir alimdir. Dünyanın qəbul etdiyi bir alimdir. Uzun müddət Mədən Şəffaflığı Təşkilatında Beynəlxalq Qurumunda Azərbaycanı təmsil edirdi və Şərq Tərəfdaşlığı üzrə Avropa Birliyinin proqramlarında Azərbaycanı təmsil edirdi. Belə bir adama qarşı saxta ittiham irəli sürmək, pul kəsmək, nə bilim, para dağıtmaq kimi ittihamlar irəli sürmək, həm də dəlilsizlikdən irəli gəlir. Çünki Qubad bəyin həyatı o qədər şəffafdır ki, rüşvət ittihamı irəli sürsələr mümkün deyil. Nə bilim, korrupsiya ittihamı irəli sürsələr, Qubad bəy 10 illərdir ki, korrupsiyaya qarşı mübarizə aparır. Ya nə bilim, indi yəqin fikirləşirlər ki, cibinə narkotika qoymaq da bir qədər yaxşı səslənməz, amma üzrü günahından betər bir iddiam irəli sürürlər ki, o da saxta pul kəsmək. Mən Əli bəyin çağırdığına qoşuluram və hesab edirəm ki, Azərbaycan cəmiyyəti Qubad bəyin müdafiəsində fəal iştirak eləməlidir, aktiv iştirak eləməlidir. Bu günləri bir alimdən söhbət gedir, bir ziyalıdan söhbət gedir, bir vətəndaşdan söhbət gedir və Qubad İbadoğlu Azərbaycanın adın bütün dünyada tanıdan alimlərdən biridir. Onunla qürur hissi keçirtmək əvəzinə Əliyev rejimi gətirib onu deməli həbsxanaya salıb ki, Qubad İbadoğluya azadlıq tələb edir. Təşəkkür edirəm. Hər zərlədik ki, məşqət çıxır.